verməlidir. Nə qədər ki gec deyil. Ya Tofiq Yaqubunu azad eləməlidir, ya da o elan edir ki mən Tofiq Yaqubun ölümünə fərman vermişəm. Və buna görə də məsuliyyət daşıyır. Buna görə də cavab verəcək. Bütün cəmiyyət, bütün dünya, ölkə bilir ki Tofiq Yaqubu suçsuzdur. Bütün cəmiyyət əsas günahkarların kim olduğunu bilir. Onları şeylər ancaq necə olur ki nə İlham Əliyev, nə baş prokurorluq, nə də ki Nizami rayon məhkəməsi bunu istintaq edib bunu aydınlığa qovuşdura bilmir. Ona görə bu həbsdir İlham Əliyevin birbaşa siyasi sifarişi ilə olan həbsdir. Bu həbs Tofiq Yaqubun tənqidi çıxışlarına görə, onun siyasi fəaliyyətinə görə verilmiş qərardır. Çünki istəmirlər Tofiq Yaqubun hakimiyyətin tənqidini, xalq onun tənqidlərini eşitsin. Ona görə də maksimum çalışırlar ki, Tofiq Yaqubun həbsdə saxlasınlar. Bugün təkcə Tofiq Yaqublu həbsdə deyil. Son həbslər Qarabağ məhbuslarıdır. Ondan qabaq artıq 200-ə yaxın bölgədə siyasi məhbus var. Tofiq Yaqubluyev bir daha deyirəm. Aclıq elan edib və biz bugün ondan görüşməyə gedəcəyik və bugün artıq bir gün acıda hiss olunurdu ki, yorğundur. Və biz onu bir də növbəti bir həftə sonra görəcəyik. Və bu bir həftə ərzində onun səhhətinin hansı durumda olduğunu mən artıq təsəvvür edə bilmirəm. Mən övladı olaraq atama görə çox narahatam. Mən narahatam və tələb edirəm ki, hakimiyyətdəkilər o qərarı verən İlham Əliyevdən narahat olsun. Əgər Tofiq Yaqublunun başına bir şey gəlsə, onun həyatına mail olacaq bir hadisə olsun, İlham Əliyev buna görə cavab verəcəksən. Belarusiyadan örnək götürün, Belarus xalqından örnək götürün. Görün, hər kəs, bütün diktatorlar xalq qarşısında acizdir və o da aciz qalacaq. Buna görə cavab verməyə məcbur olacaq. Onsuz da Tofiq Yaqubu 4-3 ayın heç birini axıra qədər o həbsxanada qalmayacaq. Bütün təcrübələr göstərir ki, məcbur olub, axırda hər kəsi buraxmağa məcbur olublar. Eləcə də Tofiq Yaqubu azadlığa buraxmağa məcbur olacaqlar. Amma indi söz onun həyatından gedir, həyatına nail olacaq qərardan gedir. Acılıq elə bir şey deyil. Tofiq Yaqubu bundan qabaq Mehman Hüseynov məsələsində də səhv etmirəmsə 12 gün acılıq elədi və onun yenidən fiziki olaraq toparlanması elə məsələn uzun müddət almışdır. Hər işgəncə verirlər, verdilər, ondan sonra bir zərbə, məcbur, ondan sonra əməliyyat olundu, yenə səhhətinə bu ziyansız ötüşmədi. Sonra həbs bir ay yarım müddətdə ailədən heç bir sovqat getmədi və dedi ki, çox zəifləmişəm və indi ondan sonra yenidən acılıq aksiyasına başlaması bir övlad kimi mənə çox narahat edir. Məni narahat elədiyi qədər İlham Əliyevi də narahat eləməlidir bu qədər. O başa düşməlidir ki, Tofiq Yaqubunun həyatınla oynayır. Burada indi tək mənim atamdır deyə demirəm. Bütün siyasi məhbusların həyatınla oynayır və hamısına görə cavab verəcək. Heç kim elə bilməsin ki, bugün gəlib bu məhkəmə zallarında qanunsuz saxta qurama hökum çıxarmaqla məsələ bundan bitmiş olur. Xalq qarşısına cavab verəcəksiniz. Hara qədər qaçacaqsınız, hara qədər gedəcəksiniz. Cəmiyyət sizi linç eləyir. Hansı üzlə siz bugün çıxıb küçədə öz əvvəlki həyatınıza davam eləyəcəksiniz? Necə davam eləyəcəksiniz? Dünən müstəntiq burada canlı ölü idi, meyit formasında gəlmişdi. O bilir axı, bilir ki, cəmiyyət işinə çıxa bilməyəcək, üzünə tüpürüləcək, hər söz deyiləcək, linç olunacaq. Bunu nəzərə almalıdır. Elə də İlham Əliyev deməsin, mənim heç nə xəbər. Hər şeydən də xəbəri var, çox gözəl xəbəri var. Bütün günü sosial şəbəkələr izləyir. Necə olur? Açıqlamalar verəndə, müsahibələr verəndə hər şey detallına qədər gəlir. Amma Tofiq Yaqubu məsələsi bir şey bilmir. O boyda bu ölkə gündəmini, ölkənin gündəmi Tofiq Yaqubudur bugün. Bütün dünya bugün Tofiq Yaqubu haqqında verəcək qərarı gözləyirdi. İndi İlham Əliyev nə gözləyir? Gözləyir ki, dünya ona təşəkkür eləyəcək. Bəs bilmir ki, buna görə, Tofiq Yaqubuya görə, bu ölkəyə gələcək təzyiqlərə görə sən cavab verəcəksən. Bu ölkənin başına gələn hər şeyə görə sən cavab verəcəksən. Bununla yaxa qurtardığını sanmayın. Tofiq Yaqubun bir daha deyirəm. Həyatı ciddi təhlükədədir. Mənim atama bir şey olsa, bunun günahkarı Tofiq Yaqubu, əgər həyatını itirsə, onun qatili İlham Əliyevdir və buna görə də cavab verəcək. Elə bilməsinlər ki, adamı bir dəfə şərləyərlər, iki dəfə şərləyərlər. Başa düşdüyü, diktatorsan biz də oyunu kurallarına görə oynuruq, amma bu ağ eləməkdir. Adamın bir ləyaqəti olar, bir mənliyi olar, bir şərəfi olar. Sən eyni şey, sən yaşayacaqsan. Düzdür, siz ömrünüzün axına kimi həbs olacaqsınız. Amma heç olmasa gələcək üçün, özünüz üçün bağışlanmağa yeri, amma heç olmasa bir addım yeri qoyun, bir barmaq yeri qoyun ki, heç olmasa biz vaxtında bu məsələ biz güzəşdə getdik. Ona görə də yenə bəyan edirəm. Tofiq Yaqubun həyatına bir şey olsa, onun sağlığında ciddi problem olacaq. Buna adım kimi əminim. Həyatına təhlükə olsa,
Buna İlham Əliyev cevap verecek. Buna İlham Əliyev cevap verecek. Mənim deyəcəklərim bugün bu qədər. Biz hamımız Tofiq Yaqubluyuq. Tofiq Yaqubluyuq azadlıq. Gəzin boşaldın zəhmət. Bütün siyasi məhbuslara azadlıq tələb edirik. Qarabağ qarşısı Tofiq Yaqubluyuq azadlıq. Azadlıq! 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 Gelmez olmasa yolları kesin, çekilin. Azadlık! Tofiq Bey'e azadlık! Mahkemeye inan yok. Azadlık! Yalnız mikrofon var. Yapmayın! Karabağ'da vuruşanda siz maskeye Bursa yaltaklanırdı. Hele bir yaltak bulamayın. İstifa! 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 İstifa!